Ermənistandakı hasilat və emal müəssisələri Oxçusaya zəhərli tullantılar ataraq bölgənin ətraf mühitini zəhərləyir. Bunu Azərbaycan Xarici İşlər Nazirliyinin Mətbuat Xidməti İdarəsinin rəisi Leyla Abdullayeva Twitter hesabında yazıb. Bu tullantılar çay faunasını məhv edir və insan sağlamlığı üçün təhlükəlidir. İnsanlar və ətraf mühitin zəhərlənməsi dayanmalıdır, deyə Leyla Abdullayeva qeyd edib. Xarici İşlər Nazirliyinin rəsmisi BMT, BMT-nin ətraf mühit proqramı, BMT-nin inkişaf proqramının Azərbaycan nümayəndəliyi və Greenpeace-i məsələyə biganə qalmamaları üçün paylaşımında işarə edib.